Deməli qardaşlar, 2023-cü ilin belə bir Hyundai Elantrası var. Maşın 1.6 motor hibrid limiteddir. Çox gözəl də maşındır. Bu belə bir disk təkərlə də 1.6 motor limiteddir, özü də hibriddir. 2023-dür. 6500 dirhəmdən girir. 47600 yol gedib maşın. Və bunu gözəl qiymətə də ala bilərik. Lüku var, açarsızı var, lezva disk təkəri var. Maşının da zədəsi nədir? Bax hibrid burdadır. Maşın da zədəsi bir dənə arxa bufer lazımdır, bir dənə lazımdır. Stop. Bir də burada dəmirçi malyer işi görüləcək balaca vso. Maşının bir əlavə bir zədəsi yoxdur. Bunu da çox gözəl qiymətə almaq olar. Bax koja salondur qardaşlar. Koja salondur, zolaq tanıması var, böyük monitor elektron pribordur, multiruldur. Bir də bax bu sidennikdə burada belə bir aşınma baş verib. Bu da təmir olunacaq. Elektron sideniyadır və drive modda, auto holdda, arxa görüntü kameradır, siden isидəndir, soyudandır, start stopdur. Deməli, elektron əl əyləcicidir. Vini kimə maraqlı olsa buyursun yoxlasın. Koreyadır, gözəl avtomobildir, İran üçün də gözəl təklifdir. Kim istəsə tez yazsın bu maşına.